Azərbaycanlı kriminal avtoritet ailə həyatı qurub. Uzun illər Rusiyada həbsdə olan kriminal avtoritet cinayət aləmində Bərdəli Ruslan kimi tanınan Ruslan Nəzərli Müğənni xanımla evlənib. Onun həyat yoldaşı Kristal qrupunun keçmiş solisti gənc müğənni Həmidə Hüseynovadır. Qeyd edək ki, Bərdəli Ruslan 2012-ci ildə Rusiya Daxili İşlər Nazirliyinin Dövlət Yol Təhlükəsizliyi Müfəttişliyinin rəisi Polkovnik Leytenant Sergey Tarasovu döydüyünə görə həbs olunmuşdu. Kaluqa Şəhər Məhkəməsinin hökmü ilə Ruslan Nəzərli dövlət məmuruna qarşı zorakılıq, qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmələr yaratmaq, quldurluq maddəsinin bir neçə bəndi ilə təqsirli bilinərək 10 il 5 ay müddətində azadlıqdan məhrum edilmişdi. Ruslanın qardaşı Dadaş Nəzərli də kriminal aləmin tanınmış simalarındadır. Ruslan və Dadaş qardaşları Azərbaycanlı kriminal aləm nümayəndələri tərəfindən qəbul edilən avtoritetlərdir. Onlar mərhum qanuni oğru Rövşən Lənkəranskiyə yaxınlığı ilə seçilib.